Məsələn, yuxarı siniflərdə müəllimlər dərs keçmirlər, ucu hazırlıqlara uşaqlar üz verir, üz atırlar da. Ona görə mənə gəlir ki, özəldə daha yaxşı dərs keçərlər ki, işləri əldən buraxmasınlar deyə. Çünki orada maaşı müəllimə yüksək olur. Dövlət məktəbi etibarlıdır da ona görə. Həm də ki, nəzarət olur. Məsafə yaxın olduğuna görə də, yəni evə yaxın olduğuna görə, bir də maddi imkana görə, maddi imkana bağlı mən ona görə dövlət məktəbinə qoymuşam. Hər halda istəyərdim övladım daha özəl məktəbdə, daha yaxşı məktəblərdə dərs alsın. Övladım 2-ci sinifdə oxuyur, 2-ci sinifə gedir, dövlət məktəbinə qoymuşam. İnanıram ki, orada yaxşı dərs keçirilir, yaxşı müəllimlər var. Dövlətdə ola bilsin ki, müəllimlər maaş az olduğuna görə ola bilsin, biraz səti yanaşsınlar, ancaq özəl tədrisdə daha güclü tərbiyə tədris olunur. İstəyərdim, imkanım olsaydı özəl sektor, ancaq belə dövlət sektorunda, rus sektorunda oxuyurlar, pis də deyil. Dövlət məktəblərə daha çox üstünlük verirəm. Yəni müəllimlərə, müəllimlər əvvəlki müəllimlərdir, çox gözəl dərs keçirlər. Oxuyur 8-ci sinifə gedəcək, hələ ki 9-dan. Fikirləşir bir insan, inşallah qismət olsa 9-cu sinifdən özəl. Çünki ona etibar edir, təhsilinə görə. Bizə sərf eləyir dövlət məktəbləri, hər tərəf. Birinci maddiyyat var, əlbəttə başa düşürük hamımız. Həm də vallahi yaxşı müəllim olan, özüm də müəlliməm, rus ədəbiyyat müəllimimiz. Yaxşı müəllimlər olandan sonra bizim dövlətimizdə çox gözəl, savadlı müəllimlərimiz var. Məncə orada daha yaxşı olar. Özəl orada ingilis dili keçirlər, özəl bəlkə də uşaq azdır, ona görə də onlar uşaqlara çox limani verirlər ki, uşaq ancaq hər şeyindən maraqlansın. Dövlət yaxşı dərs keçsə, müəllim yanına getməz uşaqlar. Bütün əksər uşaqlar hamısı müəllim yanına gedir.